bir gəlmişəm bilmən bilirsən ya yox Moyğun ikinci komandasında oynamışam bir dövrlər. O vaxt Moyğun baş mərcisi Tahir Əmrəslanov idi. Zaur Tağzadə, Elçin Rəhmanov kimi futbolçular Moyqda oynayırdılar. Biz ikinci komandadaydıq, amma bir qədər durum, vəziyyət, şərait başqa idi. İndi Moyq 1-ci diviziyonda mübarizə aparır. O Moyq deyil, nə bazası qalmayıb, nə əvvəlki o ideyaları qalmayıb. Amma Moyq tək və illər əvvələ qayıdaq sən fikir ver dinamo var idi daxili işlər nazirinin komandası 50-yə var idi hərbi hava qüvvələrinin şahin komandası var idi beyləqanda məşhur qara bəbir var idi və müxtəlif dövrlərdə bu komandalar ya premyer liqada indi o vaxt deyə yüksək dəstədə ya 1-ci dəstədə məsələn qara bəbir həvəskarlar liqasında oynayırdı uşaqlar da gedirdilər bu komandalarda futbol oynayıyırdı həm də hərbi xidmətləri davam etdirirdilər bu gün klubları dövlət maliyyələşdirir. Yəni bu o deməkdir ki, bu klublar artıq futbola qayıtsalar, onların maliyyə baxımından problemi olmayacaq. Çünki dövlət bunu üzərinə götürüb. Amma bu komandaların qaytarılması nə deməkdir? Sən fikir ver. Məsələn, Premyerliqa və Dinamo ədliyyət kimi komandaları qaytarsaq, bunların demək ki, əvəzciyyəti də olmalıdı, 19 komandada oynamalıdı. Əsas komanda ilə yanaşı, həm də digər komandalarda da xeyil uşaq hərbi xidmətini davam etdirə biləcək. Bu bir şansdır uşaqlar üçün da. Mən düzdür demirəm ki, mütləq zinama, ədliyyə və digər komandalar gəlib yalnız yerli futbolçularla oynamalı, yox. Orada da legionerlər olmalıdır, onlar da iddialı olmalıdır, amma istədikləri, gözləri tutduqları, həm də aparıcı futbolçuları cəlb edib, həmin hərbi xidmət dövründə istifadə edə bilərlər. Belə resursları var. Digər tərəfdən, təbii ki, adını çəkdiyim bu bizim bu dövlət orqanlarının həm də imkanları var ki, onlar çubaz eləsinlər, onları yaxşı təmin eləsinlər və Maraq üçün bir məqamı da qeyd edim. Məsələn, Dinamo çox rahat şəkildə Hansa bölgədə oynaya bilər. Məsələn, Ədliyə çox rahat şəkildə Hansa bölgədə oynaya bilər. Hər bir yerdə hərbi xidmətini çəkən deyək ki, şəxslər var və bir əsgər üçün həftədə bir dəfə çıxıb futbola baxmaq özün bilirsən ki, sən də hərbi xidmətçi olsan məndə bayramdır. Yəni istədiyin bölgədə məsələn Tərtərdə gedib Moyk özüdə oynasa, xeyli sadə əsgər digə bizliyər, yəni maraq da olar. Və vaxtıca mən yenə deyirəm, hərbi hava qüvvələri var idi onu qaytarmaq lazımdı. Məşhur Qarabəbər var idi Beyləqanda. Uşaqlar düzdü həvəskarlıq liqasında oynayırdılar. Amma həm də hərbi xidmətlərini davam elədilər. Ən azından ilkin mərhələdə bu komandaları heç olmasa diviziyona qaytarmaq lazımdı. Astasdi indi kimisi premyer liqaya qalxar, kimisi diviziyonda oynayır. Mütləq deyil ki, Qarabəbər çıxıb premyer liqada oynasın. Qoy diviziyonda oynasın. Amma bir bir şanslı ki uşaqlar orada hərbi xidmətdən keçirlər. Və nəzərə alsaq ki moyuk da var, üstəgəl bu 4 komandanı qaytarsaq, bu artıq o demək ki 5 komandada uşaqlar hərbi xidmətdən davam elətdirə bilərlər.